İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İçəri Şəhərim Sizdə tədbirlər çərçivəsində Azərbaycan Dövlət Rəssamlıq Akademiyası və Azərbaycan Rəssamlar İttifaqı ilə birgə təşkil etdiyi eyni adlı rəsm müsabiqəsi başa çatıb. Bu münasibətlə Bakı Fotoqrafiya evində İçəri Şəhərim rəsm müsabiqəsinin qaliblərini və fərqlənən iştirakçılarının mükafatlandırılması və seçilən əsərlərdən ibarət sərginin açılış tədbiri keçirilib. 2 ay davam edən müsabiqəyə Bakı və Azərbaycanın digər bölgələrindən 300-dən çox iştirakçı rəsm əsərlərini təqdim edib. Qaliblər Azərbaycanın görkəmli incəsənət xadimləri tərəfindən seçilib. Əsas mövzusu İçəri Şəhər, onun adət, ənənələri, tarixi və bugün olan müsabiqənin təşkilində əsas məqsəd İçəri Şəhəri peşəkar və həvəskar rəssamların gözü ilə göstərmək, fırça vasitəsilə gənc rəssamların təxəllüyündəki İçəri Şəhərin ruhunu ictimaiyyətə təqdim etməkdən ibarətdir. Ümumilikdə seçilən 40 əsərdən 7-sinin müəllifi qalib elan olunub. Digər 33 əsərin müəllifləri isə müsabiqədə iştiraklarına görə təşəkkürnamə diplomu ilə təltif olunublar. Mən sizə deyim ki, az vaxtda 300-ə yaxın iş seçildi. Onun hər halda bir 50-60-a yaxın bizim rəssamlıq akademiyasının tələbələri idi. Tələbələr çox canla, başla, çox ürəklə gəldilər, baxdılar, eskizlər elədilər, çalışdılar. Hər halda bu günlərim o qaliblərin içərisində biz 40 nəfər, 40 rəssam seçilib. 40-ın içində hər halda çoxu da bizim rəssamlıq akademiyasının tələbələridir. Həm gənc rəssamlar, həm rəssamlar ittifaqlarının, gənc rəssamlar ittifaqlarının üzvləridir. İşimin adı İçəri Şəhərdir. İçəri Şəhərin abidələrini təsvir eləmək istəmişəm, xüsusilə də Qız Qalasını. Amma real yanaşmamışam, orada abstrakt təsvir olunub. İşin yuxarı hissəsi abidələrdir, abstrakt formada, lakin aşağı hissəsi rəngarəng rənglərdir, qarışıq. Yəni, akademik və real yanaşmamağa çalışdım. Qız Qalası mənim üçün unikal bir abidədir. Nəinki Azərbaycan üçün, məncə dünya əhəmiyyətli bir abidədir memarlığına görə. Və ən əsası da bizim tariximizdir, keçmişimizdən bir izdir. Və işin adı da Qala izidir. Qeyd eləyək ki, qaliblər mükafatlandırıldıqdan sonra qonaqlar seçilmiş rəsm əsərlərindən ibarət İçəri Şəhərim sərgisindən tanış olublar. Sərgi Bakı Fotoqrafiya evində 10 avqust tarixinə də ziyarətçilərə açıq olacaq. Sərgiyə giriş sərbəstdir.